Bizim Vahid Gürcüstan Partiyasının Marnioli merliyinə namzədi Əli Bədrov və partiyanın sədri İshak Yorqadze həmçinin partiya üzvləri Marnioliyə səfər ediblər. Liderlər əhali ilə görüşərək 4 oktyabr seçkiləri barədə məlumat bukletləri paylayıblar və vətəndaşları seçkilərdə iştirak etməyə dəvət ediblər. Partiya nümayəndələri vətəndaşlarla görüşləri zamanı partiyanın proqramları ilə də tanış edib onlara məlumatlar veriblər. Biz seçicilərimizlə bazarda da görüşdük, flyerlərimizi payladıq. Görürük ki, məsələn, 41 tərəfindən hər cürə yalan var, hər cürə təzyiqlər var. Bəzi soydaşlarımız qorxurdular bizlə açıq-aydın görüşməyə, amma gizlimdən bildirdilər ki, 5 nömrəyə səs verəcəklər və hətta deyirdilər ki, biz bilmirdik 5 nömrə iştirak elədiyini. 41-in belə deyək, agentləri gəliblərmiş buraya. Deyirlərmiş ki, 5 nömrə güya yoxdur, 5 nömrə bitibdir, iştirak eləmir. Biz bu yalana son qoyduq, biz ictimaiyyətə çatdırdıq ki, 5 nömrə həqiqətən seçkilərdə iştirak eləyir. Meriyə namzədə mənəm və Sakrebuloya, bələdiyyəyə də üzvlərimiz var. İnşallah düşünürəm ki, çox yüksək nəticə ilə bu seçkiyi başa çatdıracağıq və qələbə bizimlə olacaq. Bugün buradan Marnioli əhalisini salamlayırıq. Komandamız ilə Marnioliyə səfər etdik. Əli Bədrov dəyərli namzəddir. 4 oktyabrda Əli Bədrov yeni mer seçiləcəyinə əminik. Əminik ki, əhali düzgün seçim edəcək. Bizim proqramlarımız Gürcüstan əhalisinə uyğundur və mən əminliklə deyə bilərəm ki, Əli Bədrov seçiləcəyi təqdirdə Marnioli də düzgün idarəçilik edəcək.